Hər vaxtınız xeyir olsun. İstəkli izləyicilər, diqqət mərkəzinə Nigar Sabirqızının təqdimatında baxırsınız. Bugün əmək bazarında peşə təhsilli insanlara ehtiyac böyükdür. Tələb təkliflə uyğun gəlirmi? Bu mövzuda Təhsil Nazirinin müavini İdris İsayevlə müzakirə aparacağıq. Xoş gəlmisiniz İdris müəllim. Çox sağ olun. İdris müəllim, istərdim söhbətimizi ondan başlayaq ki, peşə təhsili ölkə iqtisadiyyatı və cəmiyyətin inkişafı üçün nə dərəcədə əhəmiyyətlidir? Çox sağ olun suala görə. İlk növbədə onu bildirmək istəyirəm ki, peşə təhsili ölkənin sosial iqtisadi inkişafının əsas təkan verici qüvvəsi olaraq iqtisadiyyatın bütün sahələri üzrə ixtisaslı kadrların hazırlanmasını təmin edən mühüm təsir, aparıcı təsir pilləsidir və peşə təhsili rəqabət qabiliyyətli iqtisadiyyatın formalaşmasında, eyni zamanda inkişaf etmiş cəmiyyətin təşəkkül tapmasında, bütövlükdə iqtisadiyyatın və cəmiyyətin inkişafında və sosial bərabərliyin təmin edilməsində mühüm əhəmiyyət kəsb edir və peşə təhsilinin inkişafı eyni zamanda ümumi daxili məhsul inkişafı deməkdir. Peşə təhsilinin inkişafı rəqabət qabiliyyətli insan kapitalının formalaşması deməkdir. Peşə təhsilinin inkişafı işsizliyin və yoxsulluğun azaldılması deməkdir. Peşə təhsilinin inkişafı əhalinin məşğulluğunun təmin edilməsi, xüsusilə də gənclər arasında məşğulluğun təmin edilməsi deməkdir. Bu faktorlar həmişə cəmiyyətimizdə aktual olmuşdur və ötən dövrlərdə də olmuşdur. Bundan sonra da bu faktorlar önəmli olacaqdır. Məsələn, mən yaxın keçmişə qayıtmaq istəyirəm. Ötən əsrin 70-ci, 80-ci illərində məhz bu zəruriyyəti ortaya qoyaraq Ulu Öndər Heydər Əliyev tərəfindən peşə təhsili sisteminə xüsusi diqqət olmuşdur. Onun hakimiyyəti dövründə bizim ölkəmizdə 300 ixtisas tədris olunan və 100 mindən çox tələbəsi olan 185 təhsil müəssisəsi fəaliyyət göstərmişdir. Dünyanın bütün ölkələrində ümumiyyətlə peşə təhsilinə xüsusi diqqət var. Çünki bayaq qeyd edildiyi kimi cəmiyyətin inkişafında onun rolu böyükdür. Məsələn, inkişaf etmiş ölkələrdə ümumi təhsil məktəblərinin məzunlarının 40-60% məhz peşə təhsili müəssisələrinə üst tutur. Bu da əmək bazarının strukturundan irəyə gəlir. Yəni biz əmək bazarının strukturuna diqqət yetirsək, görərik ki, heç də həmin əmək bazarında yüksək ixtisaslı kadrlara ali təhsil tələb olunmur. Böyük bir hissə peşə ixtisaslı tələb olunan iş yerləridir ki, bu da təbii ki, bu ixtisaslara, bu iş yerlərinə tələbatı, bu kadrlara tələbatı ortada formalaşdırılır. Vaxtı ilə Sovet dövründə Azərbaycanda da bu proporsiya, bu nisbət gözlənirdi. Çox təəssüflər olsun ki, hal-hazırda bu nisbət əhəmiyyətli dərəcədə aşağıdır. Amma peşə təhsili daim dövlətin diqqət mərkəzində olub, bundan bağlı qəbul edilmiş proqramlar, strategiyalarda qeyd edilən müddəaları biz misal göstərə bilərik. Ən konseptual yanaşma deməli, təhsilin inkişafına dair dövlət strategiyasında öz əksini tapmışdır. Yəni, bütövlükdə peşə təhsil sisteminin əmək bazarının tələblərinə uyğun olaraq yenidən qurulması ilə bağlı fəaliyyət öz əksini tapır. Daha sonra biz diqqət yetirsək strateji yol xəritələrini, bilirsiniz 12 strateji yol xəritəsi təsdiq edilmişdirsə, onun biri məhz peşə təhsilinin və təlimin inkişafına dairdir və bu sənəd də konseptual sənəddir peşə təhsili üçün və peşə təhsilinin bizim cəmiyyətimizin inkişafı üçün əhəmiyyətini ortaya qoyur. Ümumiyyətlə peşə təhsilinin tamamilə yeni bir formada işə götürənlərin peşə təhsil sisteminə cəlb edilməsi, yeni təhsil proqramlarının, yeni kurikulumların hazırlanması, səriştə əsaslı, nəticə yönümlü proqramların hazırlanması, maliyyə işmə mexanizminin şaxiləndirilməsi, təsir verənlərin peşəkarlığının artırılması, təhsil alanların qiymətləndirmə sistemi təkmilləşdirilməsi, məzunların işlə bağlı təminatları, formal və qeyri-formal bilik və bacarıqların tanınması və s. bu kimi istiqamətlər öz əksini tapmışdır. Və nəhayət, onu da qeyd etmək istəyirəm ki, ötən ay Cənab Prezident tərəfindən ölkəmizin 2030-cu ilə dək milli inkişafının prioritetləri müəyyən edilmişdir. 5 prioritetlərin biri də məhz rəqabət qabiliyyətli insan kapitalının formalaşmasıdır. Əlbəttə ki, bu hədəfin reallaşması da təhsilin bütün pillələri ilə yanaşı, eyni zamanda peşə təhsil inkişafını da nəzərdə tutur. Bütövlükdə peşə təhsili sisteminə daim ehtiyac olacaqdır, bu tələbat artacaqdır. Çünki cəmiyyətimiz dəyişir, qlobal çağırışlar mövcuddur, dünyada da bu proseslər gedir və belə bir halda biz əlbəttə ki, istərdik ki, bizim peşə təhsilimizin məzunları, tələbələri ilk növbədə təşəbbüsləri və yenilikləri qiymətləndirə bilən, nəzəri və praktiki bilikləri mənimsəyən, yeni texnologiyaları sərbəst istifadə edən, əmək bazarının tələblərinə cavab verən kadrlar kimi formalaşmış olsun. İdris müəllim, siz son illərdə bu sahədə aparılan islahatlardan danışdınız, qəbul olunan proqramlardan. Bu islahatlar əsasən hansı istiqamətlərə yönəlib? Ümumiyyətlə, təhsil
təhsil sahəsində aparılan islahatlar ardıcıl və sistemli xarakter daşıyır, bütün təhsil pillərlərinə aiddir. Bu, eyni zamanda peşə təhsilinə də aiddir. Peşə təhsilində aparılan islahatları bir neçə istiqamətlərə bölmək olar. İlk növbədə peşə təhsili sisteminin normativ hüquq bazasının formalaşdırılması və strukturlaşması ilə bağlı islahatlar. Digər istiqamət infrastrukturla bağlı istiqamətdir, islahat tədbirləridir. Növbəti istiqamət, əlbəttə ki, təhsilin məzmunu ilə bağlı islahat istiqamətləridir. Daha sonra təhsil sistemində, yəni peşə təhsil sistemində çalışan bizim müəllimlərimizin ixtisas artı peşəkarlığının artırılması, onların sosial müdafiəsinə yönəldilən islahat tədbirləridir və nəhayət sonda təhsil alanlara münasibətdə olan islahat tədbirləridir. Böyük bir, çox şahəli bir islahat tədbirləri həyata keçirilmişdir ötən dövr ərzində. Sadəcə onu qeyd etmək lazımdır ki, ilk dəfə olaraq tariximizdə peşə təhsili haqqında qanun qəbul edilmişdir. Heç vaxt belə bir qanun olmamışdır. Bu qanun peşə təhsili sisteminin həm təşkilatı hüququ, həm də iqtisadi əsaslarını müəyyənləşdirmişdir. İlk dəfə olaraq biz peşə təhsili sistemində təhsilin 3 səviyyədən ibarət olduğunu müəyyənləşdirmişik. İlk dəfə olaraq peşə təhsili sistemində təhsil alanlara tələbə statusu verilmişdir. İlk dəfə olaraq peşə təhsili sistemində yüksək texniki peşə təhsili səviyyəsi alanlara subbakalavr dərəcəsinin verilməsi və tələbələrin təcrübə prosesinin keçirilməsi ilə bağlı müddəalar təbii ki, mövcuddur. Bu qanundan irəli gələn çoxlu sayda normativ hüquq aktları qəbul edilmişdir və həm peşə təhsilinin standartları, həm peşə təhsilinin qəbul qaydaları, peşə təhsilinin bir səviyyəsindən növbəti səviyyəsinə keçidlə bağlı qaydalar, maliyyələşmə mexanizmləri və s. və ilaxır. Yəni kifayət qədər mükəmməl normativ hüquq baza formalaşdırılmışdır. Bu islahat tədbirləri həyata keçirilmişdir. İnfrastrukturla bağlı təbii ki, bu bizə lazımdır. Çünki bizim peşə təhsili sistemi çoxsaylı məzunları qəbul etməlidir. Çox təəssüf olsun ki, bugün bizim əmək bazarında çoxlu sayda ixtisassız işçilər fəaliyyət göstərir. Yəni, bugün biz statistikaya diqqət yetirsək, hər il təxminən əmək bazarına 50-55 min gənc heç bir ixtisası olmadan daxil olur. Və bu da təbii ki, əmək məhsuldarlığını, həmin şəxsin gördüyü işin keyfiyyətini aşağı salır. Və biz əlbəttə ki, bu tələbələri, bu gəncləri peşə təhsil sisteminə cəlb etməliyik. Bunun üçün isə ilk növbədə infrastruktur formalaşmalıdır. Bugün bunun istiqamətdə ciddi tədbirlər həyata keçirilir. Məsələn, 2019-cu ildə biz Bakıda böyük bir peşə təhsili mərkəzini istifadəyə verdik. Bu mərkəz Koreya standartları əsasında qurulmuşdur. Niyə görə Koreya? Çünki Koreya peşə təhsili sahəsində ən öndə gedən ölkələrdən biridir. Və həmin standartlara uyğun olaraq biz tədris korpusu, yeni emalatxanalar, 800 adda 4000-dən artıq avadanlıqlar, hətta oradakı olan müəllimləri biz 3 ay müddətində Koreyaya ezam elədik, orada onlar 3 ay müddətində təlimlər keçdilər. Təhsil proqramları uyğunlaşdırıldı Koreya standartlarına. Bugün həmin təhsil müəssisəsində artıq 9 ixtisas üzrə, özə mütərəqqi ixtisaslar üzrə, əmək bazarının tələblərinə uyğun ixtisaslar üzrə tədris həyata keçirilir. Regionlarımız üçün də bu çox əhəmiyyətlidir. Çünki regionlarda məşğulun təmin edilməsi üçün peşə məktəbləri mütləq lazımdır. Və hal-hazırda Bərdədə və Cəlilabadda biz peşə təhsil mərkəzinin tikintisini həyata keçiririk. Bu bir kompleksdir. İnfrastruktur tam formalaşmış bir kompleksdir. Nəinki burada tədris korpusları, eyni zamanda emalatxanalar. Əgər tutaq ki, orada heyvandarlıq, bitkiçiliklə bağlı ixtisaslar varsa, orada heyvandarlıq fermalı, quşçuluq ferması və istixanalar, tutaq ki, bitkiçiliklə bağlı ixtisaslar varsa, bunların da tikintisi təbii ki, nəzərdə tutulub. Bütünlükdə əlbəttə ki, infrastrukturun formalaşması bizə imkan verəcəkdir ki, biz daha çox peşə təhsil sisteminə təhsil alanları qəbul edək. Müəllimlərimizlə də bağlı müəyyən tədbirlər həyata keçirilmişdir. Onların diaqnostik qiymətləndirilməsi həyata keçirilmiş, maaşları artırılmışdır, tədris yükləri optimallaşdırılmışdır. Təhsil alanlarımızla münasibətdə təqaüd sistemi təkmilləşdirilmişdir. Yüksək texniki peşə təhsili üzrə bayaq qeyd etdiyim kimi stimullaşdırıcı elementlər təbii ki, sistemə daxil edilmişdir. Yəni bütövlükdə islahatlar davam edir. Bundan sonra da bu istiqamətdə islahatların aparılmasını nəzərdə tuturuq. İdris bəy, peşə təhsilinə marağı artır artırmaq üçün bundan sonra hansı addımlar atılması planlaşdırılır? Mən bayaq qeyd etdim, bizim gənclərimiz ümumi təhsil pilləsini bitirəndən sonra ya əmək bazarına daxil olur və yaxud da təhsilin hansı pilləsində təhsilini davam elətdirir. Təbii ki, biz çalışmalıyıq ki, bizim əmək bazarında daha çox ixtisaslı kadrlar təmsil olunsun və bunun üçün də əlbəttə ki, onların peşə təhsil sisteminə cəlb edilməsi lazımdır.
Peşə təhsil sisteminə gənclərimizin cəlb edilməsi isə peşə təhsil sisteminin düzgün qurulması lazım. Yəni peşə təhsili sistemi cəlb edici olmalıdır həmin şəxs üçün və tutaq ki, valideyn uşağını əlindən tutub peşə məktəbinə gətirirsə, o bilməlidir ki, bu peşə təhsilinin müəssisəsini bitirən onun övladı əmək bazarında dərhal iş tapa biləcək və gəlir əldə edə biləcək. Bu vacib faktorlardan biridir. Və bunun üçün də təbii ki, peşə təhsili sistemində işə götürənlərlə münasibətlərin düzgün formalaşdırılması. Yəni, çünki peşə təhsili sistemi əmək bazarına ən yaxın olan təhsil birləşidir. Tutaq ki, ali təhsilə qəbul olunan şəxs 4 il, 5 il müddətində təhsil alır, daha sonra əmək bazarına daxil olur və buna da həmin təhsil pilləsindən əmək bazarına keçid təxminən 1 il, yarım, 2 il vaxt tələb olunursa, peşə təhsilində belə deyildir. Peşə təhsilində 6 ay, 1 il müəyyən tədris proqramlarını əldə edərək həmin şəxs dərhal əmək bazarına daxil olur və aparılan araşdırmalar göstərir ki, onların təhsildən əmək bazarına daxil olma müddəti, keçid müddəti dəfələrlə ali təhsildən aşağıdır. Əlbəttə ki, təhsilini davam etdirmək istəyən gənclərimiz üçün, yəni peşə təhsilində oxuyan və davam etdirmək istəyən gənclərimiz üçün təklif olunur ki, onlar yüksək texniki peşə təhsili səviyyəsində təhsil alsınlar. Yəni bu şəxslərə münasibətdə müəyyən stimullaşdırıcı elementlər var. Yəni həmin şəxslər təhsil bitirdikdən sonra subbakalavr diplomunu alır və subbakalavr diplomunu alan şəxslər artıq ali təhsil müəssisələrinə imtahansız qəbul olmaq imkanları onlarda formalaşır. Əlbəttə ki, bu böyük bir üstünlükdür, düşünürəm və bizim gənclərimiz bu üstünlüklərdən təbii ki, istifadə etməlidirlər. Sən necə düşünürsünüz? Gənclərdə daha erkən yaşlarda peşə marağının formalaşdırılması üçün hansı addımlar atılmalıdır? Əlbəttə ki, gənclər erkən yaşlarında onların əməyə, peşəyə maraqlarının öyrənilməsi, onların istiqamətləndirilməsi, peşə seçiminin erkən yaşlarından müəyyən edilməsi çox vacib faktorlardan biridir və araşdırmalar da göstərir ki, bunun səmərəlik göstəricisi qat-qat yüksəkdir. Və bütün bu faktorlara nəzərə alaraq biz 2019-cu ildə ümumi təhsil haqqında bir qanun qəbul etdik. Həmin qanunda ümumi təhsil pilləsində peşə yönümünün təşkili ilə bağlı müddəalar öz əksini tapdı. Daha sonra Azərbaycan Respublikası Nazir Kabineti tərəfindən müəyyən qaydalar təsdiq edildi. Yəni, bu peşə yönümü ilə bağlı tədbirlər nədir? Peşə yönümü ilə bağlı tədbirlər həmin uşaqlara, yəni təhsilin, ümumi təhsilin bütün səviyyələrini, ibtidai təhsil səviyyəsi, ümumi və tam orta təhsil səviyyəsindən asılı olaraq, yaş qruplarından asılı olaraq həyata keçirilən tədbirlərdir. Yəni, onlar gələcəkdə artıq öz peşə seçimini sərbəst seçmək imkanını əldə etsinlər, əmək bazarı barədə məlumatları əldə etsinlər. Burada müxtəlif məlumatlandırma tədbirləri var. Yəni, həmin şəxslərə münasibətdə ilk növbədə ekskursiyalar, sərgilər, əməklə bağlı müxtəlif mövzuların müzakirəsi, misal üçün, ibtidai siniflərdə əmək nədir, valideynin peşəsi nədir kimi mövzuların müzakirə edilməsi və yaxud da müxtəlif peşə sahələri üzrə tanınmış şəxslərin məktəblərə cəlb edilməsi, onlarla görüşlərin keçirilməsi, əlbəttə ki, maarifləndirmə tədbirləri çox mühüm faktorlardan biridir. Daha sonra maarifləndirmə tədbirləri nəhayət keçirdikdən sonra şübhəsiz həmin şəxslərin peşə marağının öyrənilməsi lazımdır. Əlbəttə ki, bu prosesə də müəllimlərlə yanaşı valideynlər də cəlb edilməlidir. Və daha sonra diaqnostik tədbirlər həyata keçirilməlidir. Yəni diaqnostik tədbirlər nə deməkdir? Diaqnostik tədbirlər ümumi təhsil səviyyələrində müxtəlif testlərin keçirilməsi, sorğuların keçirilməsi, müşahidələrin aparılması. Bunun əsasında peşə marağının müəyyən edilməsi alınır və artıq müəyyən edildikdən sonrakı bizim gənclərimiz hansı peşə marağı formalaşmışdır. Həmin şəxslərə münasibətdə məsləhət xidmətləri görülməlidir. Yəni onlar bildirilməlidir ki, tutaq ki, sən filan bir ixtisası seçmişsənsə, peşəni seçmişsənsə, bizim ali təhsil müəssisələrimizdə, orta ixtisas təhsil müəssisələrimizdə bəlli bir və ya peşə təhsil müəssisələrində belə bəlli bir təhsil proqramları var. Təhsil, yəni karyera planlaşması hansı formada həyata keçirilə bilər, əmək bazarında tendensiyalar nədən ibarətdir. Çox vacib faktorlardan biri də təlimlərlə bağlı olan tədbirlərdir. Vaxtilə Sovet dövründə də bu olmuşdur. Məsələn, mən 70-ci, 80-ci illərdə təhsil almışam orta məktəbdə və həftənin bir günü yuxarı sinifdə mən istehsalat kombinatına gedirdim və həmin kombinatda bəlli bir peşə ilə, məsələn, şəxsən mən çertyozluq ixtisasına yələnmişəm və mənə sertifikat veriblər. Atistatla yanaşı mən eyni zamanda çertyozluq sertifikatı almışam. Eyni qaydanı biz burada tətbiq etmək istəyirik. Söhbət 10-11-ci siniflərdən gedir. Həmin şagirdlərə münasibətdə təmayül sinifləri formalaşmalıdır. Və təmayül siniflərin formalaşması könüllülük əsasında həyata keçirilir və onlara
fərqli bir tədris proqramları əsasında peşə məktəblərində və yaxud istehsalat kombinatlarında müəyyən dərslər keçirilməlidir. Onlar təlimlər almalıdırlar və sonda onlara müvafiq sertifikat təqdim ediləcəkdir. Həmin şəxslər peşə məktəblərinə qəbul edilən zaman müəyyən üstünlüyə malikdirlər və həmin modullar əvəzlənəcək, yəni təkrar həmin şagird peşə məktəbində həmin modullara təkrar keçməyəcəkdir. Əlbəttə ki, erkən yaşlarından bütün bu fəaliyyətin formalaşması gənclərimizin, şagirdlərimizin, övladlarımızın düzgün peşə seçiminə əlbəttə ki, çox böyük təsir olacaq. Biz verilişimizin əvvəlində qeyd etdik ki, əmək bazarında peşə təhsili mütəxəssislərə ehtiyac böyükdür. İşə götürənlərin peşə təhsili sistemində iştirakı nə dərəcədədir? Bizim peşə təhsili sistemimizin ən zəif tərəfidir. Yəni, işə götürənlərin peşə təhsili sistemində iştirakı bizim ən zəif tərəfimizdir və bu istiqamətdə biz müəyyən işlər həyata keçiririk, müəyyən tədbirlər həyata keçiririk. Strateji yol xəritəsində dedik, yəni arması hüquq aktlarında da bu belədir. Bütün dünyada da belədir. Yəni, Sovet dönəmində də və bugün inkişaf etmiş ölkələrin təcrübəsində də diqqət yetirsəniz, peşə təhsili sistemi işə götürənlərlə birgə fəaliyyət göstərir. Yəni, peşə təhsili sistemini işə götürənlərsiz təsəvvür etmək mümkün deyil. Peşə təhsili sistemində nə qədər kadr yetişəcək, hansı ixtisaslar üzrə kadr yetişəcək, bu sifarişi işə götürən biz verməlidir peşə təhsili müəssisəsinə. Ona görə biz hesab edirik ki, peşə təhsili müəssisəsinə işə götürənlər bütün təhsilin bütün mərhələlərində iştirak etməlidir. Yəni qəbul prosesində iştirak etməlidir, verməlidir sifariş ki, hansı ixtisaslar üzrə nə qədər tələbə yetişdirmək istəyir və nə qədər buna işçi qüvvəsi lazımdır. Daha sonra ikinci mərhələ artıq təhsil proqramlarının hazırlanmasıdır. Hər bir peşənin bir standartı var. Standart nə deməkdir? Yəni, həmin gənc işə qəbul olunduğu zaman həmin işinin məzmunu ilə bağlı minimum tələblərdir. Yəni, bu nəyi bilməlidir, nəyi bacarmalıdır? Bu standartlar təsdiq olunmuş formadadır və bu standartları işə götürən bizə bildirməlidir ki, bu hansı formada işçini istəyir, hansı standarta uyğun işçini istəyir və ona uyğun da biz onlarla birgə kvalifikasiya standartlarını və təlim proqramlarını hazırlamalıyıq. Növbəti mərhələ əlbəttə ki, qiymətləndirmə mərhələsidir və qiymətləndirmə mərhələsində işə götürən sıx iştirak eləməlidir. Adətən imtahan komissiyalarının rəhbərləri işə götürən olmalıdır. Onlar bilməlidirlər və görməlidirlər ki, tələbələr o proqramı mənimsəyir və yaxud da mənimsəmir və yaxud da mənimsəyirsə hansı formada mənimsəyir və sonda onun tələbatlarına uyğundurmu yoxsa yox. Növbəti mərhələ əlbəttə ki, tələbələrimizin təcrübə hissəsidir. Yəni, bizim peşə təhsilində digər təhsil pillələrinə fərqli olaraq təhsil proqramlarımızın böyük bir hissəsi, yəni 50%-dən yuxarı praktiki məşqələr və təlimlər təşkil edir. Yəni, nəzəri hissə 50%-dən aşağıdır. Və bu nöqtəyə nəzərindən əgər həmin tələbə lazımi səviyyədə istehsalat təcrübəsi almayıbsa, istehsalat təlimi almayıbsa, o istənilən səviyyədə ixtisaslı kadr kimi peşə təhsili sistemində formalaşa bilməz. Ona görə də işə götürənlər həmin tələbələrin öz istehsalatlarında və yaxud da başqa bir istehsalat sahələrində onların təcrübəsini təşkil etməlidirlər. Mən bayaq qeyd etdim, bundan bağlı bəlli bir tələblər var. Onlarla əmək müqaviləsi bağlanılmalıdır. Onlara əmək haqqı ödənilməlidir, minimum əmək haqqından az olmayaraq və digər tələblərimiz də təbii ki var. Və sonda həmin şəxslərin içərisindən müəyyən bir sayda seçib onları işə götürməlidirlər. Yəni, bizim məzunlarımız işsiz qalmamalıdırlar. Əgər işə götürənlərlə peşə təhsil sistemi arasında sıx əlaqə mövcuddursa, biz bu nəticəni əldə edə bilirik. Və biz bu sahədə bayaq qeyd etdiyim kimi ciddi tədbirlər həyata keçirmişik, sahibkarlar işə götürənlər konfederasiyası ilə Azərbaycan-Amerika Ticaret Palatası, Azərbaycan-Alman Ticaret Palatası, müxtəlif sahə və assosiasiyalarla müəyyən niyyət protokollarımız var, anlaşma memorandumlarımız var, amma praktiki icra vəziyyətinə gəldikdə, əlbəttə ki, işə götürənlərdə bir passivlik hiss olunur. Mən düşünürəm ki, bizim işə götürənlərimiz başa düşməlidirlər ki, burada maraq qarşılıqlıdır. Yəni, bütün hallarda işə götürən bundan gəlir əldə edir, dolayı yollandı olsa. O, daha güclü, ixtisaslı kadr əldə edir və həmin ixtisaslı kadr onun iş yerində daha məhsuldar dəyər yaradır və bununla da o daha çox gəlir əldə etmək imkanına malikdir. Müsbət nümunələrimiz də var. Mən o misal çəkə bilərəm, misal üçün regionların birində, İsmayılıda bizim peşə təhsili mərkəzimiz səhmdar cəmiyyətlə bir müqavilə bağlayıb. 2 hektar üzüm sahəsi bunlara verilib və bizim peşə təhsili müəssisəsi həmin ərazidə üzüm əkini ilə məşğuldur və bu il 8.4 ton biz üzüm məhsulu götürmüşük və bunun dəyəri bizə ödənilmişdir müəyyən hissəsi və daha sonra həmin üzüm məhsulu şərab məhsuluna çevrilmişdir və həmin səhmdar cəmiyyət tərəfindən
Peşe Tersi'nin brandi olarak Peşe Şerap brandi adı altında 5400 biz şişe Tulka, ah ve kırmızı şarap istihsal edilmişik ve hal-hazırda onun satışını nezarda tuturuq. Misal üçün tibbi maskayla bağlı pandemiyanın ilk dövrlərində müəyyən gərginliklər vardı. Evet. Bizim peşe məktəblərinin birində bu iş təşkil edildi. Tələbələr, məzunlar bu prosesdə iştirak etdilər. Hal-hazırda gündəlik 15 min tibbi maska olmaq istehsal edilmək şərtiylə bu iş təşkil edilib və bunun artırılmasının biz nəzərdə tuturuq. Digər mən misalları da çəkə bilərəm. Bunlar vardır, bunlar mövcuddur, amma bunlar kifayət deyil. İşe götürənlər mütləq qaydada peşə təhsili sisteminə inteqrasiya olmalıdır və təlim-tədris prosesində sıx təhsil müəssisəsindən birgə iştirak etməlidir. Bilirsən, mən maskadan söz düşmüşkən elə istəyirəm pandemiya dövrünə gətirək söhbəti. Pandemiya dövrüdür, bütün sahələrə təsirsiz ötüşməyib, eləcə də təhsil sahəsinə və peşə təhsili sahəsinə. Tətbiq olunan məhdudiyyətlər peşə təhsili sahəsində hansı çatışmazlıqlar yaradıb və necə təsir edib? Pandemiya, bilirsiniz ki, özünüz də qeyd etdiniz, bütün sahələrə təsir edib. Mən deyərdim ki, təhsil sahəsinə ən çox təsir edib. Çünki biz müəyyən dövrdən sonra bunu biz hiss edəcəyik. Çünki təhsil insanın həyatının, inkişafının bəlli bir hissəsini, müəyyən bir hissəsini, əhəmiyyətli bir hissəsini deyərdim ki, təşkil edir. Və təhsilsiz o deməkdir ki, bu şəxs müəyyən bir inkişafdan da geri qalır, təbii ki. Ona görə də bu təhsillərin minimallaşdırılması məqsədilə hökumət tərəfindən, Təhsil Nazirliyi tərəfindən müəyyən tədbirlər həyata keçirilir, bu ictimaiyyətə açıqlanmışdır. Peşə təhsilində bir qədər mürəkkəbdir. Bayaq qeyd etdim ki, digər təhsil pillələrindən asılı olaraq, fərqli olaraq burada nəzəri dərslər 50%-dən aşağıdır. Daha çox praktiki dərslərdir. İstehsalat təlimidir. Əlbəttə ki, biz nəzəri dərsləri distant təhsilindən əvəz edə bilirik, amma istehsalat təcrübəsini və yaxud da istehsalat təlimini, praktiki təlimləri distant təhsilindən əvəz etmək çox çətindir. Və ilk növbədə pandemiyanın ilk dövründə biz bilirsiniz ki, tele dərslər layihəsinə start verdik. Çünki internetə çıxış, texnologiyaların əldə edilməsi ilə bağlı müəyyən bəlli bir problemlər var idi. Və biz əlçatanlığı təmin etmək üçün ümumi təhsil pilləsi daxil olmaqla, eyni zamanda peşə təhsilində də biz tele dərslər layihəsinə start verdik. 300-dən artıq tele dərs artıq çəkilmişdir. Bu, müsbət bir amildir. Çünki bu dərsləri nümunəvi müəllimlər hazırlayırlar. Bu dərslərdə işə götürənlər iştirak edirlər. Gələcəkdə pandemiyada qurtardıqdan sonra da belə bu bir tədris materialı kimi digər müəllimlər, təhsil verənlər bundan istifadə edə bilərlər. Təbii ki, biz fevral ayının 15-dən artıq peşə təhsilində praktiki məşğələləri və istehsalat təlimlərini ənənəvi qaydada tədrisini başlamışıq, start vermişik, bərqərar etmişik daha düzü desək. Və hal-hazırda bu proses davam edir və biz məktəblərə tapşırıq vermişik ki, sıxılmış proqram əsasında bunu həyata keçirsinlər və çünki praktiki bacarıqları tamam, nəzəri biliklər praktiki bacarıqlarına tamamlanmayan mütəxəssis, yəni tələbə o bizim istədiyimiz səviyyədə ixtisaslı kadr kimi formalaşa bilmir. Biz ən azından arzu edirik ki, pandemiya ilə bağlı vəziyyət bundan sonra da stabil keçsin və biz təhsilimizi davam etdirək və bizim gənclərimiz bu təhsildən kənarda qalmasın. İnşallah deyək. Təşəkkür edirik İdris müəllim, sizə çox sağ olun. İstərək tamaşaçılar, diqqət mərkəzinin qonağı Təhsil Nazirinin müavini İdris İsayev idi. Biz onunla peşə təhsili sahəsində yeniliklərdən danışdıq. Proqrama Nigar Sabirqızının təqdimatında baxdınız. Bizi izlədiyiniz üçün təşəkkürlər.